Qusar rayonunda 5 nəfər dəm qazından boğulub. Hadisə şəhər ərazisində 2 mərtəbəli yaşayış binasında qeydə alınıb. Oradakı evlərdən birində 5 nəfərin meyiti tapılıb. Dəm qazından boğularaq ölənlərin Qusar şəhər sakinləri 1987-ci il təvəllüdlü Şuxov Rusis Şixali oğlu, 1993-cü il təvəllüdlü Şuxova Əminə Məhsim qızı və onların övladları 2012-ci il təvəllüdlü Osman, 2017-ci il təvəllüdlü İmarə, 2013-cü il təvəllüdlü Sümeyyə olduğu bildirilib. Prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibbi ekspertinin iştirakı ilə hadisə yerinə və meyitlərə baxış keçirilib. Faktla bağlı Qusar rayon prokurorluğunda Cinayət Məcəlləsinin 314.3-cü səhlənkarlıq ehtiyatsızlıqdan 2 və daha çox şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. Hazırda intensiv istintak tədbirləri davam etdirilir.